Ölkəmizi tanıyan tur aksiyası çərçivəsində müxtəlif bölgələrdən olan məktəblilərin Naxçıvan Muxtar Respublikasına səfəri davam edir. Məktəblilər Naxçıvan şəhərindəki Heydər Əliyev adına hərbi liseydə olublar. Bildirilib ki, hərbi liseyi 2004-cü ildə milli ordumuzun peşəkar kadrları olan tələbatını ödəmək məqsədi ilə yaradılıb. Bugünə dək hərbi məktəbi bitirən 2161 kursantdan 2072 nəfəri ali hərbi məktəblərə qəbul olunub. Turaksiya iştirakçıları hərbi liseyə hədiyələr təqdim edib, tədris korpusları və kursant yataqxanası ilə tanış olub. Sonra məktəblilər Əsab-ı Kəhf ziyarətgahı dini mədəni abidə kompleksində olublar. Həm cəziri, həm də dərin məlumatlar, tarixi və Naxçıvanın yeni və tarixi məlumatlar haqqında dərin məlumatlar əldə edirik. Layihə çərçivəsində biz ölkəmizin müxtəlif bölgələri ilə tanış oluruq. Buradan xoş təəssüratlar qazanırıq. Daha sonra turaksiya iştirakçıları Ordubad rayonuna gəlib. Məktəblilər 3 saylı tam orta məktəbdə yaradılan şəraitlə tanış olub. Orta təhsil ocağının kollektivinə hədiyə təqdim edib. Buzxana abidəsi və rayon tarix diyarşünaslıq muzeyi ziyarət olunub. Görkəmli ədib Məmməd Səid Ordubadinin və akademik kimyaçı alim Yusif Məmmədəliyevin ev muzeyləri maraq doğurub. Turaksiya iştirakçıları sabah Şahbuz rayonuna səfər edəcək. Vüsalə Cəmal, Qahirə Hüseynova, Carçı, Naxçıvan.